Mənim sinifdə, məsəl üçün, mənim sinif yoldaşlarım, mənim küçədə oynadığım, böyüdüyüm uşaqlar, idmanla məşğul olduğumda bu uşaqların əksəriyyəti erməni olmayıb, bəlkə biri ikisi erməni olubdur. Hətta bir elə ağır fikir deyəndə də, fikrimə gələndə də mən həmişə mənim dostlarımla, yoldaşlarımla kimsə gözümün qabağına gəlir ki, ah, onu bu necə təsir eləyər? Ona görə ki, mən Azərbaycanlı deyəndə o tanıdığım, bildiyim insanlar gözümün qabağına gəlir. Bəzi hekayələrinizdə də yazırsınız ki, sizi səhv salırdılar Azərbaycanlılarla. Erməni qızla tanış olmağa cəhd edirsiniz, amma sizi Azərbaycanlı bilirlər, elə bilirlər ki, Azərbaycanlı və deyirlər ki, o qız heç vaxt Azərbaycanlı ilə tanış olmaqdır.